Azərbaycan hökumətinin demoqrafik siyasəti bugün demək olar ki, problemlərin aradan qalxması istiqamətində dəstəkləyici deyil. Yəni, baxın, bugün uşaq puluna hökumət etiraz edir, doğumla bağlı xəstələrin kompensasiyası minimum səviyyədədir, hətta müharibə gedən Ukraynada belə üçüncü uşağın doğulmasına görə ödənilən vəsait Azərbaycanda uşağın doğulmasına görə ödənilən vəsaitdən 25 dəfə çoxdur. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamimin sizinləyəm. Qonağım isə iqtisadçı Rəşad Həsənovdur. Rəşad bəy, xoş gördük sizi. Xoş gördük. Rəşad bəy, Maliyyə Nazirliyinin açıqladığı son məlumata görə bu ilin birinci yarısından dövlət büdcəsində 1 milyard 269 milyon, icmal büdcədə isə 3 milyard 806 milyon manat qalıq yaranıb. Bilirsiniz ki, bu günlərdə 2022-ci ilin dövlət büdcəsinə yenidən dəyişiklik edildi. Müvafiq sahələrə ayrılan vəsaitlər bir daha artırıldı, artan profisitə görə. Sizin fikrinizcə, artan dövlət büdcəsinin gəlirləri düzgün bölüşdürülürmü və şəffaf xərclənirmi? Ümumiyyətlə götürəndə, Azərbaycanda ictimai vəsaitlərin xərclənməsi ilə bağlı problem olmaqdadır. Yəni, bu, əvvəlki dövrlərlə müqayisədə neft ucuzlaşdıqdan sonra qismən azalsa da, bu vəsaitlərin xərclənməsi, onların izlənməsi, kənar auditin təşkil edilməsi, kənar nəzarətin təşkil edilməsi, ictimai iştirakçılıq və s. bu kimi istiqamətlərdə ciddi problemlər qalmaqdadır. Baxmayaraq ki, müəyyən istiqamətlərdə irəliləyişlər də vardır. Məsələn, Maliyyə Nazirliyi özünün həm yarım illik büdcəsini, həm eyni zamanda büdcə öncəsi büdcə sənədi haqqında bəyannaməni və s. açıqlayır. Bu da Azərbaycanın açıq büdcə indeksinə müsbət təsir göstərməkdədir, amma hələlikdə dövlət vəsaitlərinin qeyri-səmərəli xərclənməsi ilə bağlı kifayət qədər ciddi faktlar vardır. Bunu bilirsiniz ki, həm son dövrlərdə, son bir neçə ildə həyata keçirilən əməliyyatlar da göstərir, ciddi korrupsiya faktları aşkar edilir və s. Yəni, bu artım zamanı da və onun gələcəkdə xərclənməsi ilə bağlı proseslərdə də düşünürəm ki, müvafiq trendlər və tendensiyalar hələlikdə özünü davam etdirəcəkdir. Nə qədər ki, Azərbaycan xalqı və eyni zamanda media, vətəndaş cəmiyyəti büdcə prosesində aktiv iştirakı cəlb edilmir və büdcənin xərclənməsi daha çox seçilmiş deyək ki, qurumlar tərəfindən icra edilmirsə, kənar nəzarətin təşkilində müəyyən administrativ təzyiqlər varsa, kənar nəzarətin hesablama palatasının müstəqilliyi tam olaraq həmin edilməyibsə, hələlikdə bu kimin deyək ki, qeyri-rəsmi səmərəsiz və korrupsiya predmetinə çevrilmə faktlarını biz müşahidə etmiş olacaq. Rəşad bəy, işsizlikdən sığorta fondunun 2022-ci il büdcəsi haqqında da qanuna dəyişiklik edilib. 180 milyon 375 min manat olub əvvəlki büdcə, indi isə 1 milyon əlavə olunub, 181 milyon 375 min manat. Ümumilikdə ayrılan vəsait işsizlikdən sığorta fonduna kifayət edir mi? Ümumiyyətlə, ölkədə işsizlərin rəsmi statistikası nə qədərdir? Ümumiyyətlə götürəndə, onu qeyd edeyim ki, Azərbaycanda rəsmi işsizlərin uçotunun dəqiq olmadığı qənaətindəyik. Çünki bu, eyni zamanda pandemiya dövründə bilirsiniz ki, işsizlərə bir dəfəlik yardımın edilməsi ilə bağlı hazırlanan mexanizm zamanı da özünü büruzə verdi. İşsizlərin böyük əksəriyyəti, xüsusilə də bu istiqamətdə uzun müddət dövlət siyasətini həyata keçirən Dövlət Məşğulluq Xidməti daxil olmaqla Sosial Müdafiə Nazirliyinin fəaliyyətinə narazıdırlar. Yəni, onlar faktiki olaraq bu istiqamətdə bürokratik əngəllərin olduğunu, burada qeydiyyatın, yəni işsiz olaraq qeydiyyata düşmənin ciddi bir avantajı olmadığını, hətta son dövrlərdə yeni məhsul kimi təqdim olunan özünü məşğulluq proqramı və s. cəlb etmənin də müəyyən mənada icmalar arasında, insanlar arasında özünü doğrultmadığını, yəni bu məhsulların da özünü doğrultmadığı səbəbindən insanlar işsiz olaraq qeydiyyata düşmürlər və buna görə də Azərbaycan hökumətinin də yanaşması məhz faktiki olaraq aidiyyatı dövlət qurumlarında işsiz və iş axtaran kimi qeydiyyata düşənlərin işsiz olduğunu nəzərə almaqdır. Belə olduğu təqdirdə də biz ölkədə işsizlərin dəqiq sayını bilmirik. O ki, qaldı biz sığorta fondunun, işsizliyə görə sığorta fondunun büdcəsinə. Buradakı artım daha çox əmək haqqı fondunda son dövrlərdə müşahidə edilən artımdan qaynaqlandır. Nəyə görə? Çünki burada dövlət büdcəsindən ayırmadan söhbət getmir.
əmək haqqı fondu artırsa, işsizliyə sığorta fondunun büdcəsi məhz ora tətbiq edilmiş faizdən formalaşır. Yəni 0.5%, daha doğrusu 1%, 0.5% işə götürən, 0.5% isə işçi öz tərəfindən ödəniş edirlər əmək haqqı fondunun həcminin müvafiq nisbətlərində və bu işsizliyə sığorta fondunun gəlirlərini formalaşdırır. Yəni burada əmək haqqının artması ilə bağlı qəbul edilən qərarlar və göstərilən təşəbbüslər özəl sektor hətta tərəfindən belə son nəticədə işsizlik sığortası fondunun büdcəsinin artmasına gətirib çıxardır. O ki, qaldı bəs etməyinə, bəs etməyi həmin biz işsizliyə sığorta fondunun xətlərinin strukturuna baxmış olsa burada vəziyyəti daha aydın təsəvvür edə bilərik. Yəni, adətən biz görürük ki, əslində sığorta fondunun əsas fəaliyyət istiqaməti olan işsizlərin işsiz qaldığı dövrdə onların maliyyə təminatının qorunması məqsədiyinə ciddi vəsaitlər ayrılmır. Çünki sığortanın ayrılması ilə bağlı şərtlər çox mürəkkəbdir. Bu istiqamətdə təxminən 5-7 milyon manat ətrafında vəsaitlər nəzərdə tutulur ki, bu da ümumiyyətlə götürəndə fondun gəlirlərinin heç 4-5% etmir. Yəni, digər xərclər əsasən yönəldilir bir fondun saxlanmasına, ki bu 30-40 milyon vəsait edir, kifayət qədər böyük vəsaitdir. İki, özünə məşğulluq proqramlarının maliyyələşdirməsinə ki, bu da işsizlərin böyük əksəriyyətinin yəni rəyi ondan ibarətdir ki, bu proqramlar da bir çox hallarda hansısa formada bürokratik maneələrlə insanlar üzləşirlər və o proqramların təşkil etdiyi imkanlardan yararlanmaq və onun eyni zamanda nəticəliliyi, onun nəticələrinin ölçülməsi ilə bağlı da bugünə qədər heç bir ciddi araşdırma aparılmayıbdır ki, görək bu proqramlara ayrılmış vəsaitlər nə qədər özünü doğrulur. Rəşad bəy, dəyişikliyə əsasən, yəni dövlət büdcəsinə dəyişiklikdən söhbət gedir. Anadan olan uşaqlara görə ayrılan 20 milyon manat 24 milyon manata qədər artırılıb. Yəni cəmi 4 milyon manat artım var. Belə ki, bir uşaq əvvəl 200 manat alırsa, indi artıq 300 manat alır. Bu, qonşu ölkələrlə müqayisədə azdır yoxsa çoxdur? Bu, çox aşağı göstəricidir. Ümumiyyətlə, Azərbaycan hökumətinin demoqrafik siyasəti bugün demək olar ki, problemlərin aradan qalxması istiqamətində dəstəkləyici deyil. Yəni, baxın, bugün uşaq puluna hökumət etiraz edir, doğumla bağlı xəstələrin kompensasiyası minimum səviyyədədir, hətta müharibə gedən Ukraynada belə üçüncü uşağın doğulmasına görə ödənilən vəsait Azərbaycanda uşağın doğulmasına görə ödənilən vəsaitdən 25 dəfə çoxdur. Yəni, bu digər ölkələrlə də müqayisədə, Avropa ölkələrlə müqayisə, Avropa ölkələrinə baxmış olsaq ki, Avropa ölkələrinin böyük əksəriyyətində də, hansı ki, onların ailə təminatı, ailə büdcələri daha sağlam şəkildə müdafiə olunur. Belə ölkələrdə belə uşaq pulu mexanizmi var, amma Azərbaycanda təəssüf ki, uşaq pulu mexanizmi yoxdur. 300 manat nəyə yarayır? Yəni, bu sual, 300 manat hansı məqsədindən verilir? Yəni, doğum xəstlərinin mi kompensasiyası məqsədi ilə verilir? Əgər elədirsə, yəni, əhali bunu çox yaxşı bilir ki, bu doğum xəstlərindən ən azından 3-5 dəfə aşağı bir vəsaitdir. Yəni, bu hətta deyir ki, siz dövlət xəstəxanalarının xidmətlərindən istifadə etmiş olsanız və s. Və belə bir şəraitdə nəticədə Azərbaycanda demoqrafik vəziyyət sürətlə pisləşməkdədir. Baxın, 1990-larda ölkədə hər 1000 nəfərə doğum 20 nəfər, 20.4 nəfər idi. 2020-lərdə bu göstərici artıq 8.4 nəfərə qədər azalıbdır. Və bu tempi ilə davam edərsə 2050-60-cı illərdə müvafiq göstərici 3 nəfərə düşəcəkdir. Yəni artıq bir uşaqlı ailələrin ölkənin ailə deyək ki, bazasındakı payı sürətlə artmaqdadır. Demək olar ki, bir uşaqlı ailələrin sayı artıq 2 milyon yarım ailənin 25-30%-nin bir uşaqlı ailələr kateqoriyasına daxil olublar. Yəni sürətlə uşaqların sayında ailələrin o çəkirdək ailə, kiçik ailə modelinə keçid bir prosesi baş verir ölkədə. Bu da gələcəkdə əmək bazarında və eyni zamanda hökumətin sosial siyasətində ciddi kataklizmlər yarada bilər. Məsələn, BMT-nin özünün qiymətləndirmələri vardır. 2060-cı ildə artıq Azərbaycanda əhalinin 6.5% deyil, 16.5% pensiyacı olacaqdır. Yəni, bunlar üçün, daha doğrusu 65 yaşın üzərində olan insanlar olacaq. Yəni, bunların maddi təminatını dövlət qarşılamalıdır. Amma bunun qarşılığında, yəni, əmək qabiliyyətli əhali 15-65 yaş arasında olan əhalinin də sayında azalma gedəcəkdir. Yəni, bir tərəfdən
o sosial siyaseti dəstəkləyən, ona ödəniş eləyən, sosial sığorta ödəyən insanların, işləyən insanların sayı azalır. Digər tərəfdən isə işləməyən insanların, hansı ki dövlətin sosial qayğısına ehtiyacı var, sayı artır və bu da maliyyə problemlərinə gətirib çıxardacaqdır böyük ehtimalla. Amma təəssüf ki, hökumət hələ də düşünür ki, ünvanlı sosial yardım və s. bu kimi proqramlarla müvafiq problemi güya kompensasiya edir, amma bu demək olar ki, özünü doğrultmur faktik olaraq. Rəşad bəy, yeri gəlmişkən burada bir məqam diqqəti çəkir. Əgər 4 milyon manata artırsa və hər doğulan uşağa görə də 100 manat əlavə olunursa, belə çıxır ki, ondan əvvəlki 20 milyon manat vəsaitə hər doğulan uşağa 500 manat verməli. Çünki 4 milyona görə 100 manat artırsa... Yox, üzr istəyirəm. Burada diqqət ediləsi bir məqam var. Bu hesablama aparılarkən nəzərə almaq lazımdır ki, artıq bu qayda keçmişə tətbiq olunmur. İlin ötən dövrü geridə qalıbdır. İlin, deyək ki, biz 6 aylıq aspektindən baxmış olsaq, təsəvvür edin ki, ölkədə 100 min adam doğulmalı idi, uşaq doğulmalı idi, 200 manatdan buna 20 milyon pul ayrılmalı idi. Amma o 100 min insanın 50 mini ilin birinci yarısında doğulmalı idisə, artıq o 50 minə 200 manatdan ödəniş olubdur. Növbəti qalan 50 min, 40 min nə qədər ehtimal olunur, proqnoz olunur uşağın doğulması, onun üçün 100 manat əlavə ödəniş olacaqdır. Yəni, ilin birinci dövrü geridə qaldığına görə bu hesablamanı apararkən biraz diqqətli olmağa ehtiyac var. Yer gəlmişkən, bu dəyişiklikdə maraqlı məqamlar da diqqət çəkir. Bu il dövlət büdcəsinin gəlirlərində ən çox Dövlət Gömrük Komitəsinin xətti ilə dövlət büdcəsinə gəlirlər və Dövlət Vergi Xidmətinin xətti ilə gəlirlər artıbdır. Belə ki, Dövlət Gömrük Komitəsinin xətti ilə dövlət büdcəsinə 2 milyard 539 milyon 700 min manat vəsait daxil olub. Yəni, ötən ilə yeni dövrü ilə müqayisədə 24,6% artıq vəsait daxil olub. Maraqlıdır ki, bilirsiniz ki, dövlət təhlükəsizliyi xidməti artıq bir neçə dəfədir, səhv etməmişsə 2 ya 3-cü dəfədir. Dövlət Gömrük Xidmətində antikorrupsiyon əməliyyatlar aparır. Bu halda Dövlət Gömrük Komitəsində necə bu artım baş verir? Ümumiyyətlə götürəndə burada bir neçə faktor təsir göstərir bu artıma. Birincisi, proqnozlaşdırmanın düzgün aparılmaması. Büdcə prosesində də, həmin sənədlərin təhlillərində də bir çox hallarda aydın olur ki, ümumiyyətlə götürəndə dövlət qurumlara, o cümlədən eyni zamanda Dövlət Gömrük Komitəsi növbəti ildə qəbul edilən qərarların, növbəti il üçün həmin ildə qüvvəyə minəcək qərarların büdcəyə və daxil olmalara təsirinin ölçülməsini düzgün aparmır və buradan yaranmış daha ehtiyatlı davranırlar, daha az bir hədəf müəyyən eləyirlər və növbəti ilində, hər ayında biz bunu artıqlaması ilə yerinə yetirdik deyib bir PR kampaniyası formalaşdırırlar. İkinci bir məsələ Dövlət Gömrük Komitəsinin də hesablaya bilmədiyi inflyasiyadır. Yəni, sürətlə həm dünya bazarında qiymətlər qalxır və idxaldan asılı ölkə kimin bu məhsulları bahalı şəkildə ölkəyə gətiririk və belə olduğu təqdirdə də təbii ki, onlara bilirsiniz ki, faizlər ƏDV-nin hesablanmasıdır, rüsumlardır və s. Bunlar faiz ilə hesablanır və faiz ilə hesablandığı üçün onun tətbiq edildiyi predmet artır və belə olduğu təqdirdə, yəni həmin məhsullara tətbiq edilən rüsumun, ƏDV-nin və s. Bu kimin xərclərin nominal ifadədə böyüməsi baş verir. Siz təsəvvür edin ki, 100 manata aldığınız məhsulu əvvəlki dövrlərdə ölkəyə gətirəndə təxminən 35 manat həcmində ƏDV, rüsum və digər yığımlar ödəyirsinizsə, yəni 35% ödəyirsiniz, bu 35 manat edirsə, 200 manat həmin məhsulu ölkəyə gətirəndə bu dəfə 70 manat edəcəkdir. Yəni ikinci bir məsələ ondan ibarətdir və mən düşünmürəm ki, bu gün Dövlət Gömrük Komitəsinin yığımlarının artmasının bir mənalı kökündə məhz faktik olaraq o Gömrük Komitəsində korrupsiyaya qarşı, rüşvətxorluğa qarşı aparılan mübarizə dayanır. Bu qalmaqdadır, bir çox hallarda müşahidə olunur. Bu, eyni zamanda son olaraq sizin də qeyd etdiyiniz kimi Dövlət Təhlükəsizlik Xidmətinin apardığı əməliyyatlar nəticəsində də bu faktlar bir daha özünü sübut etdi. Amma əvvəlki dövrlərlə müqayisədə qismən də olsa bu istiqamətdə müəyyən dəyişikliklərin, yaxşıya doğru dəyişikliklərin baş verdiyini demək olar. Amma təəssüf ki, biz hələ də Dövlət Gömrük Komitəsinin fəaliyyətini tam olaraq şəffaflaşdıra bilməmişik.
Dediyim kimi, dövlət vergi xidmətindən də dövlət büdcəsinə ilin birinci yarısında gəlirləri xeyli dərəcədə artıb. 6 milyard 482 milyon manat vəsait daxil olub ilin birinci yarısında. Ötən illə müqayisədə 49,3% artıq. Yəni, çox böyük fərq var. Burada da əsas diqqət çəkən nədir? Belə ki, bu vergi daxil olmalarında həmin məbləğin 67,6% qeyri-neft sektorundandır. Yəni, maraqlıdır. Doğrudan mı Azərbaycanda qeyri-neft sektoru inkişaf edir? Bu qədər vergi daxil olmaları var sizin fikrinizcə? Əslində, bugün dövlət vergi xidmətinin xətti ilə toplanan vergilər belə Azərbaycan iqtisadiyyatının mövcud potensialının ən yaxşı halda 50-60%-dir. Yəni, demək olar ki, illegal iqtisadi fəaliyyətlər çox geniş yayıldığı üçün dövlət vergi xidməti ölkənin vergi potensialını tam olaraq dövriyyəyə cəlb edə bilmir. Bu problem yerində qalmaqdadır. Amma son illərdə müəyyən mənada bu istiqamətlərdə şəffaflaşma və eyni zamanda şəffaflaşmanı dəstəkləyən müəyyən faktorlar hərəkətə keçibdir. Bu faktorlardan rəqəmsallaşma, onlayn ödənişlər kimi məsələləri qeyd etmək olar ki, eyni zamanda digər tərəfdən, məsələn, istehlak prosesində dəyər zəncirinin bütün halqalarında bir korrelyasiyanın qurulması yolu ilə, məsələn, ƏDV-nin dəyər zəncirinin bütün halqalarında ardıcıl cəlb edilməsini izlənməsi metodologiyasının tətbiqi, sadələşdirilmiş vergi kimin müəyyən mənada iqtisadi fəaliyyətlərin leqallaşmasını tələb etməyən fəaliyyət, deyək ki, vergi mükəlləfiyyəti istiqamətlərinin daraldılması və s. kimi tədbirlər də görülür. Bunlar da müsbət təsir göstərir hökumətin vergi yığımında, dövlət vergi xidmətinin topladığı vəsaitlərin həcminin artmasında. Amma 2022-ci ilin də burada təsirləri vardır. 22-ci ildə iqtisadiyyatda 7,6% artım, hələ bu rəsmi olaraq qeyd olunur ki, artım baş verib. Yəni, bir sıra istiqamətlər vardır ki, xüsusilə turizm sektoru ilə əlaqəli fəaliyyət sahələri demək olar ki, dayanmışdır. Yaşa sektorunda əhəmiyyətli kiçilmə var idi. 2 dəfə yarımdan artıq kiçilmişdi 2020-ci ildə. Səyahətin təşkili, kütləvi tədbirlərin təşkili, deyək ki, ölkəyə gələn turistlərin sayında 8-10 dəfə azalma baş vermişdi və bütün bunlar 2022-ci ildə müəyyən mənada yumşaldıcı siyasət nəticəsində bərpa prosesinə keçirdir və bu bərpa prosesi də özü-özlüyündə müəyyən vergi bazası formalaşdı. Digər tərəfdən, baxsanız siz ixracın strukturuna, ixracın strukturunda da qeyri-neft məhsullarının müəyyən həcmində artım baş verir. Yəni, bu il təxminən, səhv etmirəmsə, ötən dövr ərzində 40%-ə yaxın qeyri-neft məhsullarında artım baş verir. Bu da daha çox sənaye məhəllələrində yerləşdirilmiş o müəssisələrin fəaliyyətə keçməsindən qaynaqlanır ki, bu da eyni zamanda vergi bazası olaraq hökumətin topladığı verginin məbləğini təsir göstərməkdədir. Amma burada təbii ki, başqa bir sıra faktorları da nəzərə almaq lazımdır. Xüsusilə də əmək bazarının leqallaşdırılması istiqamətində müəyyən təzyiqlər vardır bugün biznesə. Yəni, bu alətlər də hökumət üçün müəyyən vergi bazası formalaşdı. Digər tərəfdən isə 2022-ci ildə vergi daxil olmalarını dəstəkləyən faktorla gömrük daxil olmalarını dəstəkləyən faktorun eyniliyi məsələsidir. Təsəvvür edin ki, istehlak zənbili ay ərzində bir nəfərin dolanması üçün lazım olan vəsait əgər 500 manatdırsa, 500 manata vergi tətbiq olunur. Bugün bahalaşma fonunda, hələ hökumətin özü 19-20% etiraf edir ki, bu 30-40%-in üzərindədir. Bahalaşma fonunda bu 500 manat qalxır olur 800 manat, 700 manat. Belə olduğu təqdirdə o vergi bazası genişlənir. Yəni, inflyasiya nominal ifadədə vergi bazasını genişləndirir. Yəni, bizim büdcədə vergi yığımları eyni zamanda istehlakın nominal strukturunun və nominal ifadəsinin dəyişməsindən qaynaqlanır. Rəşad bəy, dediyiniz kimi vergi bazası genişlənir. Əhalinin sosial durumu yaxşılaşır mı bu fonda? Xeyr, yəni vergi bazasının genişlənməyinin səbəbi, əsas səbəbi kimi biz eyni zamanda qeyd etdik inflyasiyanı. Çox sürətli inflyasiya baş verir. Bugün təbii ki, bu eyni zamanda qlobal bir problem kimi də dəyərləndirilə bilər. Dünya bazarında bütün məhsulların qiymətlərində bahalaşma baş verir. Bu pandemiya dövründə dəyər zəncirində disiplin pozulmasından qaynaqlanırdısa, sonradan 2022-ci ilin əvvəlindən etibarən Rusiya-Ukrayna
konfliktinin Azərbaycan kimi yaxın ölkələrdə yaratdığı effektlər də vardır və bu inflyasiya səbəbindən vergi bazasının genişlənməyi əksinə o deməkdir ki, əhalinin alıcılıq gücü sürətindən aşağı düşür. Yəni, gəlirlərin artım tempi ilə xərclərin artım tempi bir-biri ilə üst-üstə düşmür və belə olduğu təqdirdə də təbii ki, əhalinin alıcılıq gücü zəifləyir, ailə büdcəsinin idarə edilməsi çətinləşir və dolayısıyla imkanlar məhdudlaşır, həyat səviyyəsində geriləmə tendensiyası müşahidə edilməyə başlayır. Yəni, belə desək, dövlət büdcəsi artır, əhali yoxsullaşır. Dövlət büdcəsinin artmasını biz, bu real artım deyil, bir məsələni insanlar görməli. Real artım başqa bir şeydir, nominal artım başqa bir şeydir. Manatla ifadədə bizim bugünkü 30 milyardlıq dövlət büdcəsi, manatla ifadədə 2010-cu ildə olan 10 milyardlıq dövlət büdcəsinin alıcılıq gücü eyniliyindədir. Yəni, bugün 30 milyardı xərcləyəndə, 10 il bundan əvvəl xərclədiyin 10 milyard dəyərində nə isə mal və xidmətlər istehlak edə bilirsən. Ona görə də burada inflyasiya bugün dövlət büdcəsinin gəlirlərinin artmasını, nominal ifadədə artmasını şərtləndirən əsas faktordur. Amma hökumət bu artımı çox böyük təbliğ edir ki, yəni bu qədər vergi daxil olmalıdır, bu qədər dövlət gömrük komitəsindən artım var. Yəni, bu çox böyük fərəhlə qeyd edirlər. Bu PR-dır. Bu, siz məndən daha yaxşı bilirsiniz. Adətən qurumlar bu kimi imkanlardan istifadə edirlər və məsələnin əsas mahiyyətini gizlətməklə, sadəcə onun görünən tərəfini ictimaiyyətin diqqətinə çatdırmaqla sanki bunların fəaliyyətindən qaynaqlanan bir nəticə olduğunu təqdim eləməyə çalışırlar və düşünürəm ki, bugün təbii ki, müəyyən istiqamətlərdə işlər gedir. Yəni, 5 il bundan əvvəlki ilə müqayisədə biz irəliləyişlərin olduğunu görürük və eyni zamanda burada bir deyək ki, bir kənara çıxma eləyim ki, bu surətlə biz irəliləməyə davam eləsək, biz dünyadan çox geri qalacağıq, onu da qeyd eləyim. Amma bu irəliləyişə baxmayaraq, biz hələ də mövcud imkanlar istiqamətində, yəni tam olaraq cəlb etmə deyək ki, texnologiyalarını işə sala bilməmişik və vergidə də dövlət büdcəsinin gəlirlərinin formalaşmasında da və s. də. Baxın, artımlar deyirlər. Artımların əhəmiyyətli hissəsi neft sektorundan qaynaqlanır. Baxın, neft sektorundan vergi daxil olmaları ötən dövr ərzində neftin bahalaşması fonunda 1 milyarddan artıq artıbdır. Bizim büdcəmizin də artırılan xərcləri ikinci dəfə baxılandan sonra 2.5 milyard manat ətrafındadır. Yəni, bunun növbəti dövrdə də təxminən 700 milyon, 1 milyon milyard manat ətrafında neft sektoruna əlavə vergi daxil olmalarının olacağı ehtimalı vardır və daha çox buradan qaynaqlanır. Yəni, bu vergi daxil olmalarında hökumətin bir rolu varmı? Deyil. Nəyə görə? Çünki dünya bazarında neftin qiymətinin qalxmağında Azərbaycanın heç bir rolu yoxdur. Bu, sadəcə mövcud konjunktur fonunda yaranmış bir situasiyaydı. Və yaxud da ki, inflyasiya baş verir, bütün mal və xidmətlər 20-30% bahalaşır və bura tətbiq edilən faiz nisbətində cəlb etdiyin vəsait əlbəttə ki, artacaqdır. Burada da hökumətin bir rolu yoxdur. Əksinə, hökumət inflyasiyanın qarşısını alsa, buradan toplanan vəsaitlər də heç o qədər çox olmayacaqdır, amma onun sosial effektləri daha yaxşı olacaqdır. Yəni 20% inflyasiya yox, 5% inflyasiya baş versə, insanların alıcılıq gücü, həyat tərzi bu qədər də sürətlə aşağı düşməz. Bundan sonra əhalinin durumunu necə görürsünüz? Bir iqtisadçı ekspert olaraq ölkənin bugünkü vəziyyəti qane edicidirmi? Əhali daha da yoxsullaşacaq, yoxsa necə? Ümumiyyətlə, vəziyyət çox bulanıqdır desəm, yəni düşünürəm ki, izləyicilər məni pessimistlikdə günahlandırmaz. Yəni, orta və uzun müddətli dövrdə, hətta qısa müddətli dövrdə proqnozlaşdırma aparmaq çox çətinləşibdir. Rusiya-Ukrayna konfliktinin sonuçları bəlli deyil. Hansı nəticələrlə yekunlaşacaqdır proses, nə qədər müddət davam edəcəkdir. Və bu davam etmədən sonra, təsəvvür edin, Azərbaycanın ikinci ən ciddi problemi orada Rusiyada və Ukraynada yaşayan soydaşlarımızın geri qayıtması, yəni o emiqrasiya və remitenslərin həcminin azalması, onun xüsusilə də bir çox bölgələrdə, Cənub bölgəsində və deyək ki, Gəncə-Qazax bölgəsində əhalinin həyat tərzinə mənfi təsirlərindən asılı olacaq. Hökumətin
dövlət quru sərhədlərini bağlama prosesini nə qədər uzatmasından asılı olacaq. Neftin qiyməti bu günlərdə başlayıb azalmağa. Əlbəttə ki, neftin qiymətində geriləmə tendensiyası bəzi proqnozlara görə 70 dollara qədər davam edə bilər. Bu olduğu təqdirdə problemlər ortaya çıxa bilər və hökumətin müəyyən mənada xəstələmə imkanları məhdudlaşacaqdır. Və yəni indiki şərtlər daxilində hökumət sadəcə manatın məzənnəsini sabit saxlamaqla müəyyən mənada idxal olunan inflyasiyanı qismən də olsa bir hissəsini neytrallaşdırır. Sabah birisi gün bu mümkün olacaqmı? Manatın məzənnəsini sabit saxlamaq mümkün olacaqmı? Bunu demək çox çətindir. Amma yəni ümumilikdə götürəndə hələlikdə gələcək o qədər də deyək ki, parlaq deyil. Yəni yaxın dövrlərdə ciddi şəkildə yəni hiss olunan inkişaf meyllərinin deyək ki, olacağını demək çox çətindir inkişaflarda. Çox sağ olun Rəşad bəy, təşəkkür edirəm. Sağ olun, minnətdarım, sağ olun.